Her şey 23 yaşdan, bir yağışlı nəğmədən başladı. Və o bir yağışlı nəğmə Azərbaycan ədəbiyyatına gəlişi, səsi, nəfəsi ilə hələ bənzərinə rast gəlməyən bir ab-hava gətirdi. Yalnız elə bu bir yağışlı nəğmə kitabı adının özü və bu kəlmələrə yüklənən yepyeni məna Azərbaycan ədəbiyyatına öz ədəbi üslubu, ifadə tərzi, ritmi olan kimsəyə bənzəməyən fərqli bir şairin gəldiyinin də xəbərçisi oldu. Bir yağışlı nəğmə kitabı çap olunanda Ramiz Rövşənin cəmi 23 yaşı var idi. Ədəbi ictimai tərəfindən böyük rəğbətlə qarşılanan bu kitabdakı şeirlər hardasa 23 yaşın şeirləri idi. Və gənc şair hər yönü ilə öz şeirlərinə bənzəyirdi. Amma bu bənzəyişin əsas önəmli cəhətindən biri də o idi ki, bu şeirlər demək olar ki, Azərbaycan ədəbiyyatında kimsəyə bənzəmirdi. Bəlkə də o 23 yaşlı şeirlərin tənqidçiləri heyrətləndirməsinin başlıca səbəbi o şeirlərin bu bənzərsizliyində idi. Həqiqət budur ki, şagirdlik dövrünü keçməyə şair yoxdur. Bütün sahələrdə olduğu kimi şairlər də müəyyən şagird. Şagirdlik dövrü nədir? Kimlərsə uyumaq, kimlərsə sevmək, hətta kimlərsə yamsılanmaq, yəni belə bir dövrdür də. Mən şagirdlik dövrümü elə şagirdlik dövrümdə keçmişəm. Orta məktəbdə 5-ci, 6-cı sinifdə oxuyanda. Yəni mənim çox tez başlamışam şeir yazmağa və çap olunmağa da çox tez başlamışam. Və deməli, yadıma gəlir orta məktəbdə oxuyanda da şeirlərim çap olunurdu və çoxlu məktublar mənə gəlirdi məktəblərdən. Mənə məktub yazan iki qız universitetdə mənlə oxuyub. Deməli, məktəbdən mənə məktub yazan qızlardan ikisi. Şagirdlik dövrümü yəni, keçmək əsas, yəni insan nədirsə onu ifadə edir içindəkiləri. Amma oxuduqları, bildikləri özünü ifadə eləməyin müxtəlif yollarını ona göstərir. Mənim yadıma gəlir ki, mən arasa 7-ci sinifdən, 6-cı, 7-ci sinifdən çox oxumağa başladım, həddən artıq. Yəni, həm çox yazırdım, həm də çox oxuyurdum. Biblə kitabxanasında bir qadın var idi. Mən ondan gəldim, kitab aldım. Mən də kitabları alırdım, bugün alıram romanı, ya böyük bir kitabı. Aparıram, səhər qaytarıram. Qadın əvvəl inanmırdı mənə. Deyir ki, oxumusan, deyirdim, mən oxumuşam da. Ya da deyirdi ki, mən suallar verirdim, məsələn, açıdı filan səhifədə. Mən də buna cavab verirdim, cavablar verirdim. Və mən sizə deyim ki, çox da lovğalanırdım özüm-öz içimdəki, yəni mən görsən də belə cavab verirəm. Son illər keçdi və mənim baxışım dəyişdi. Mən bir də istəyirdim, sən demə bülbülədə, bir qəsəbədə, bir kitabxanada, balaca bir kitabxanada, bir yaşlı kitabxanaçı qadın. O bütün o kitabları oxuyubmuş özü. O qadın bütün o kitabları oxuyub və mənə sual verirdim, hansına xəbər var idi də. Yəni, mənim bəlkə də gördüyüm, bəlkə də müəllimlərimdən heç də az olmayaraq həmin o qadın dəbəsi mənim üçün ziyalı, mənə dərs verən o qadın, heç yadına çıxmaz. Ramiz Rövşənin şeirləri bir baxıma hardasa bir göz qırpımı ilə əbədiyyətin görünməz sərhəddinin şeirləridir. Onun şeirlərində əbədiyyət uzun ömürlüyü var. Göy üzü daş saxlamaz, qara paltarlı qadın, ayrılıq, ilan balası, köhnə məktublar və onlarla şeiri əbədiyyata ünvanlanmış şeirlərdir. Bu şeirlər varlıqla yoxluğun sərhəddində elə bir ucalıqda dayanırlar ki, oradan əbədiyyət başlayır. Mənim orta məktəbdə oxuyanda yazdığım bir şeir deyim və o şeir hər şeyi deyər mənim. 17 yaşında yazmışam bunu. Cızığından çıxma deyir, atam mənə haçandı. Bəs çıxmasam, hardan bilim, cızığım haracandı. Sən ay mənə cızıq çəkən, tez ol, poz cızığımı. İstəyirəm, özüm çəkəm daha öz cızığımı. Xoşum gələn hər qızı da salam cızıq içinə, hər nəğməni, hər sözü də salam cızıq içinə. İstəyirəm, yekə çəkəm bu cızığı, yep yekə, içində atılıb düşəm, ləzzət alam, kef çəkəm, cızıq çəkəm. Sözün nədir? Sözüm budur, ayazıq, çölündə yox, içindədir mən çəkdiyim o cızıq. Gəlir ki, mənim bütün ömrüm şair kimi bu şeir yazında 17 yaşım var idi. Məhz o cızığı, içimdəki o cızığı böyütmək olur.
Yani ben o cızığı elə bilən böyütdüysən, təkcə çölümdəki yox, içimdəki o cızığı böyütdüysən, yani azad olduqca, azad olduqca daha azad da şeylər yazır. Körpüsüz kənd çaylarını bu taydan bir sözə çevrilibsə, nə çevrilibsə, o yaşayır. Böyük olanların missiyası da böyük olur. Torpaq dərdlərini yarpaq dilləri ilə dünyaya yaymaq üçün o ormanda çox yox, bir-iki ağacı seçir. Təbiətin özü kimi cəmiyyət də eyni şeyi təkrar eləyir. Milyonlar içindən birini və ya bir neçələrini seçir. Ramiz Rövşən, o nadir seçilən şairlərdən biridir. Qumsalda batan su əslində batmayıb başqa bir yerdən çıxa bildiyi kimi, 13-cü yüzilin Yunus Əmrə ruhu, 20-ci yüzil Ramiz Rövşən şeirində başqa bir biçimdə yeni və fərqli çalarlar qazanaraq şahlanacaq, şahlanmağı ilə də qalmayıb Ramiz Rövşən addamaçından yüzlərlə cığırdaşın keçməsinə səbəb olacaqdır. Çünki adilər illərə qoşulub itər. Zamandan zamana dahilər qalar. Uğuru siz dünyaya çıxmaq, nə bilim də, şöhrət qazanmaq, belə bu cür təsəvvür edirsə uğuru, mən şair uğurunu gözəl şeirlər yazmaqda görürəm. O şiirlərin nə şəkildə reklam olunmağında, nə cür, nə əksada doğurmağında görmürəm. Əgər şiir doğrudan da gözəl şiirdirsə, o şiirin deməli sən udmuşsan və sən uğurlusan. Amma o cür deyədi, o cür uğurların bir çoxunun yanında mən keçmişəm və getməmişəm orada. Şiir necə yaranır? Cürbəcür olur da, cürbəcürdür. Mən bir də demişdim ki, deməli, şiir elə bil ki, insanın elə bir sənin düşdüyün hadisələrdir də və hər şey bir hadisə kimi də yəni adamın başına gəlir də və bu qədər hadisələrin içindən satılma çıxmışıq böyle şeydir. Şair var ki sonacan gedir və tapır onu. Şair də var ki tez elə tez rahatlanır və oturur. Eləsi də var, beləsi də var da. Mən biraz sonacan gedənlər.
var ki onların yaradıcılığın en parlak dövrü Qozalığa düşür. Qozalığa düşür. Çok parlak şeyler yazıblar. Məsələn, Hötedi. Tutak ki, Fet. Fet izli böyük bir Afanasi Fetuluş şair. Böyük bir fasiyadan sonra çok güzel şeyler yazdı. Cavan Vaxt xeyli fasiyada verdi. Rembo biraz farklıdır, mənə gəlir. Rembo mənə gəlir cavanlıq keçir məsələsi deyil. Rembo çok tez marağını itirdi. Şehirə marağını itirdi. Adam, çünkü çok böyük şairdi, talant şairdi. Ama naturalizm avantüristdi. Məryem onu çok sevirəm, təcmin edirəmişim onun şehirlerini. Ona göre şehir, yani şehir onu doyurmadı. Şehir ona göre şehirden, yok şehirden el çekmiyor olmaz. Doğrudur, çünkü hiç de yazmıyor. Şeyler var, mesela Selinger. O cür dahane eserler yazan adam birdenbire marağını itirdi. Ne cür deyim, canının ağrısını çıkartmıyor da şehir onu. Ramiz Rövşənin yazdıqları onun yaratdıqlarına çevriləndə həssas oxucu bu şeirlərdəki nəfəsi öz nəfəsi kimi qəbul eləyir, o nəfəs oxucunun da nəfəsinə, şeirinə çevrilir. 7-8 hecada yazmış olduğu Gəraylılar, ilahilər hardasa Yunus Əmrarovunu xatırladır. Amma bu ruh 20-ci, 21-ci əsrin kosmik düşüncələrini canlı obduran fərqli bir ruhdur. Yox, onlar aşıq yaraylıları deyil. Belə olmadığına görə də onlara bəstələnən nəğmələr də tam fərqli bir ovqata köklənir. Bu şeirlərə bəstələnmiş çoxsaylı mahnılar da bizim günlərin qeyradi ovqatının ifadəsidir. Mənə gəlir ki, əbədiyyət yəni nə mənədir? Əbədiyyət mən müzəriyyət görmürəm. Yəni nə qədər bu dil varsa mən bu dildə varam. Şairin əgər buna ehtiyacı yoxsa yazmağa ehtiyacı yoxdur. Yani ehtiyac yoktu. Yani ben de zaman, şairin bir vətənində onun dilidir. Yani mahiyyət etibarilə. Yani ben zaman qorxusu yaşamıram. Ben zamanlar üstünde yaşamıram. Zaman içindeyim bütün zamanların. Ama mənə gəl ki şiirin vaxtı. Elə şiirlərim var ki, mən 30 yıldan qabaq yazmışam. Elə çalışam, insaf edirəm, 40 yıldan qabaq yazdım. Şiirlərim var. Ve mən hiç narahat da deyiləm. Açığı. Yani mənim de şiirle yanaşmam gönlü düz olmayıb bəzi məqamlarda. Mənim demişim, bu şiirden sonra qayıdım onu çap edeyim. Mənim gəlir ki, əvvəl yazdığın şiirden sonra yazdığın şiir daha ileri getməyində sən, bəlkə elə bir düşünce görürüm mənim de zaman baxdı. Ama elə o kadar deyiləm indi. Her şiirin öz şəkli var, her yaşın öz şəkli var, her vaxtınız var, şəkli var. Ve şair eğer zamandan yaşasa, ancak çölden yaşasa, ondan ciddi şair olabilmez. Sen olsa maşakı diye, kimi sözü yazdı diyor. Ya yoksa əziyyət çekme, sen olsa neyle sen de yine muasirsen. Yine muasir olacaksın. Çünkü sen olabilir çölden yaşamıyorsun, çöl seninle yaşayacak. Ramiz'in şiirleri edebiyatımızda benzeri olmayan farklı şiirlerdi. Doğrudur, bu şeirlərin təsiriylə ədəbiyyatımızın bir neçə ədəbi nəsli yetişdi. Ondan bəhrələnməyə çalışanlar da oldu. Onu tənqid eləyənlər də. Amma qızıl suyuna çəkilmiş metal dönüb qızıl olmaz ki. Kişilər bir olmur atan balası, qorxağı var, igidi var. Ama her kişinin öləndən sonra qəbri üstə ağlamağa bir qara paltarlı gözəl bir qadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaş mı olacaq, yad mı olacaq? Bu dünyada bəlkə sənə ən çox ağlayan, ən çox ağlatdığın qadın olacaq. Göz yaşları yuduqca baş daşına, qəbrində qurcalanıb deyəcəksən, ilahi. İllər boyu ağlatdığım bu qadın, görən necə saxlayıbdı bu qədər göz yaşını. Bircə kərə nə saçını oxşamışam, nə gözünü silmişəm. Gözlərimə batır indi saçların hər dəni. İllər boyu bu qadına mən axı dərd vermişəm. İndi görən niyə çəkir dərdimi? Bu qadın baş daşını öpüb sığallamaqdansa, yumruğu ilə döysə, döysə yaxşıdır. Qəbrimin üstündə ağlamaqdansa, məni söysə yaxşıdır. Yeri qara paltarlı qadın,
Kiri. Kiri qara paltarlı qadın. Bu qəbir də min qəbirdən biridir. Baş taşımı bəsti bastım bağrına. Bütün mən ağlayanlar kiridir. Sən də kiri. Qəbrim damır. Ağlama. Yox, bilirsiniz, ölüm əbədidir o mənadakı, yəni həyatın fonu ölümdür də. Yəni burada bizə qədər ki və bizdən sonraki bütün zaman biz üçün yoxdur, amma əbədiyyətdir də. Yəni biz əslində o həmişə mən çox misal çəkmişəm o Zen Budist fəlsəfənin sözünü ki, bizim həyatımız ölümümüzdə qısa fasilədir. Yəni mahiyyət etibarilə. Yəni bu və bir də ki siz ölüm həyatın sübutu nədir? Həyatın sübutu ölümdə doğulmaq deyil ki. İnsan ölü doğula bilər də. İlahi ölürəmsə deməli mən sağ idim. Mən belə bir şeyim var da. İlahi ölürəmsə deməli mən sağ idim. Və ümumiyyətlə və o Platonun bir sözü var. Çox ciddi ki deməli hər bir yaradıcılıq gücünü ölümdən alır. Siz elə bir fikir var da tutalım. Niyə? Çünki mənə gəlir ki ölüm olmasaydı heç bir yaradıcılığa ehtiyac olmazdı. Gene qayıdıq Hegel sözünə. Yazırsan ki yaşadasan da saxlayasan. İnsan gedəni saxlamaq istəyir də. Yazı nə üçündür ki? Və əgər deməli yaradıcılıq ölüm olmasaydı nə edirsən sən yaradıcılığı? Yaşada min illərlə yaşayırsan nə ehtiyacın vardı sənin? Və bütün dünya mədəniyyəti bəlkə də. Yəni insan deyir ölüm əbədidir, həyat ötəridir də. İnsan məhz özünün müvəqqəti olduğunu, ötəri olduğunu bildiyinə görə yazıb yaradır. Niyə siz təsəvvür edin ki, çox böyük maddi imkanları olan, nə bilir, dünyanın hər yerində, təkcə Azərbaycanda yox, məsələn, milyonların sahibi olanlar var, oturub bir şeir də yazır. Niyə yazır? O bilir ki, onlar hamısı, o milyonlar ötəri, o şeir qalacaq da. Ən azı düşüncə odur ki, bu qalacaq da. Hə? Burada devalvasiya olmayacaq. Yəni, ona görə, yəni, mənə gəlir ki, ölümdən qorxmaq lazım deyil. Yenə bu şəhərdə üz-üzə gəldik. Neyniyək? Ayrıca şəhərimiz yox. Bəlkə də biz xoşbəxt ola bilərdik. Bəlkə də xoşbəxtik. Xəbərimiz yox. Aradan nə qədər il keçib görən. Tanıya bilmədim. Məni bağışla. Mən elə bilirdim sənsiz ölərəm. Mən sənsiz ölmədim. Məni bağışla. Ölmədim deyirəm. Nə bilim axı, bəlkə də mən sənsiz ölmüşəm elə. Qəbirsiz, kəfənsiz ölmüşəm elə. Bəlkə də biz onda ayrılmasaydıq. Nə mən indiki idim, nə sən indiki. Ayrıldıq, şeytanı güldürdü onda. Bu ilin, bu ayın, bu günündəki, elə bu küçənin bu tinindəki məni də, səni də öldürdü onda. Sağımız, solumuz adamla dolu. Qol-qola kişilər, qadınlar keçir. Özündən xəbərsiz ömründə min yol özünü öldürən adamlar keçir. Keçir öz qanına batan adamlar. Bir də ki, qan hanı? Qan axı yoxdur. Hamı günahkardır dünyada, amma dünyada heç kəsin günahı yox. İşsiz yazılmışdı bu talih, bu baxt. Sapantdan atılan bir cüt daşıq biz. Bəlkə bu dünyada 10-15 il yox. Min il bundan əvvəl ayrılmışıq biz. Halal yolumuzu dəyişib nəsə, çaşmışıq, bir özgə yoldan getmişik. Bəlkə min il əvvəl dəyişib nəsə, min illik bir səhvə qurban getmişik. Bizi kim addadar bu ayrılıqdan? Çatmaz dadımıza, nə yol, nə körpü. Ölüsən, deyirsən, hər nəsən dayan, dayan heç olmasa əlindən öpüm. Deyirsən ölüyəm, ölünü öpmə. Əlimin içində soyu verin. Deyirsən sən Allah, əlimi öpmə. Əlimdən deyəsən, qan iyi gəlir. Əgər şair əbədiyyətə iddialı deyilsə, yazmağa ehtiyac yoxdur. Şey yazmağa ehtiyac yoxdur, heç bir ehtiyac yoxdur. Yəni, o mənada vaxtdan nisbi anlayış yoxdur, ümumiyyətlə. Ümumiyyətlə, nisbi nəzəriyyəçilərdir, sübutən ki, vaxt nisbi anlayışdır. Vaxt eyni deyil, hər adam üçün fərqlidir vaxtlar. Vaxtın, mən bunu deyim, mən bu uzun söhbətdir. Mahiyyət etibarı ilə bir var bizim çöldəki vaxt. Yəni o vaxt, o zaman içində biz yaşayırıq. Bizə necə məkan var, necə zaman var da, çərçivə var onun içində. Bir də var bizim içimizdəki vaxt. Bizim içimizdəki vaxtın ölçüləri başqadır. Yəni baxıram, çox şair var ki, onun içindəki vaxt, onun içindəki də çöldəki vaxt.
O ne cür değişirse onun için de həmin dəqiqələrini işləyir, həmin saatlərini işləyir. Onları biz görmüşdür, elə Kürdü müqdarı da elə şairlər var da. Yəni dünyanın hər yerində, Azərbaycanda xüsusən kifayə qədər o. Amma o şair ki, içindəki vaxtla yaşayır, içindəki vaxt da mənə gəlir ki, əbədiyyətə köklənib də. Əbədi dəyərlər var da, o dəyərlərlə yaşayırsansa, sənin ölməzliyə iddian var. Stalinistinin bir məşhur Sovet şairi haqqında bir fikri vardı, məşhur son şairdir. Deyirdi ki, onun hər şeyi var idi, bircə əbədiyyətdən başlar. Ramiz Rövşənin şeir dünyası ilə hardasa dünyanın özü iç-içədir. Və Ramiz Rövşən həm də o şairlərdəndir ki, az qala bütün şeirlərini əzbər bilir. Yox, o şeirlərini oxucu salonlarda oxumaq üçün əzbərləmir. O şeirlər şairin yadında ona görə belə silinməz izlərlə qalır ki, o şairlər riqqətə gələn şair vücudunun bütün hüceyrələrinin ritmindən tən dürüst olur. Bu dünyadan sən nə aldın, nə verdin? Vursan haqq hesaba, hansı çox olar? Doğuldun, bu dünya üstünə gəldi. Öləndə bu dünya səndən çıxar. Bütün dənizləri səndən quruyar. Bütün ağacları səndən sovular. Bütün ulduzları səndən əriyər. Bütün qapıları səndən qovular, səndən uçub gedər bütün quşları, söyüşləri, qarışları, daşları. Uzana-uzana qalar qolların, qolundan yapışan tapılmaz sənin. Səndən düşüb gedən bütün yolların biri də özündə aparmaz sənin. Gözün də özündən düşüb gedərsən. Şeirindən, sözündən düşüb gedərsən. Baxıb öz arxanca bir damla yaş tək ağlayan gözündən düşüb gedərsən. Sənə nə qalar ki bu get-va-getdə? Əgər son nəfəsdə bu cür talansan, kim deyə bilər ki bu get-va-getdə sən kimsən, gedənsən, yoxsa qalansan? Sən də bunu çətin biləsən indi. Bunu bilən bizə Tanrıdan ancaq. Kimə rəhmət düşür görəsən indi? Gedənə, yoxsa ki qalana Allah. Mənə gəlir ki, gedən, qalan nədir? Qalan bizim vücudumuzdur da aparıb qoyacaqlar qəbrə. Gedən bizim bütün yaşadıqlarımız, bütün gördüklərimiz, sevdiklərimiz, dərdlərimiz, sevinçlərimiz, ağdamız, bütün dünyadır bizim gördüyümüz və bizi görən dünyadır. Mənə cavan vaxtı bir şeirim var idi, orada misra var idi. Deyir, siz əgər ölməsəydiniz, ölməzdi bu qədər adamlar yaddaşınızda, adları yazılmasa da, başdaşınızda. Şairin fərq odur ki, şair yaddaşındakıları ölməyə qoymur, onları yaşadır. Böyüyüb bu körpə ilan balası. Kah o başa, kah bu başa sürünür. Sevinir utduğu havaya suya. Torpağa sevinir, daşa sevinir. Bir sevgi əvəsi dolur canına. Gecələr gözünün itir yuxusu. Çiçəyin qoxusu, otun qoxusu. Küləyin nəfəsi dolur canına. Özündən xəbərsiz, səssiz, səmirsiz, zəhərə çevrilir canında hər şey. Bu ilan balası bir vaxt canında gizlənən zəhərdən xəbər tutacaq. Bəlkə qarğıyacaq bəxtini onda, bəlkə boğazını qəhər tutacaq. Ağlama, ağlama ilan balası, baxtını qarğıma ilan balası. Bu da bir ömürdür dözəsən gərək. Eləymiş taleyin əmri buyruğu. Döşünün altında sevən bir ürək, dişinin altında zəhər dolu. Görənlər çığırar, ilan var ilan. Qovduqca qovanlar səni dünyada. Hər yandan kəsilər yolun yolağın. Tək bircə yol qalar sənə dünyada. Başından quyruğuna can.
Zəhərli dişindən quyruğuna can, tək bircə yol qalar. O yol özünsən, özün öz yolunsan ilan balası. Hara qaçacaqsan göz qabağından, bu zalim dünyaya neyniyəcəksən? Yüz yol çıxacaqsan öz qabağından, özündən ayrıla bilməyəcəksən. Öyrən, yavaş-yavaş özünə öyrən, dünyanın hər cürə üzünə öyrən. Barış sanındakı zəhərli dərdlə, iyrənmə özündən ilan balası. Bəlkə də ən acı həqiqət elə, sənsən yer üzündə ilan balası. Sənsən haqqın yolu bu yer üzündə, Tanrı özü seçib bu yolu bəlkə. Yüz cür sifəti ilə, yüz cür üzü ilə, dünya səndən keçib durulur bəlkə. Ramiz Rövşənin ürəklərə yol tapan şeirlərinin mayası məhəbbətdir. Tanrıya, vətənə, insana, bəşəri məhəbbətdir. Ramiz Rövşən elə şairlərdəndir ki, uzun illər kitabları çıxmasa da, əvvəllər nəşr olunan kitabları əldən ələ gəzmiş, şeirləri dillər əzbər olmuşdur. Qulaq eşitmirsə ağız deyəni, necə danışasın? Eşidirəsən. Nə yaxşı heç kəsin xəbəri yoxdur. Heç kəs də bilmir ki, sağsan hərəsən. Dünən dörd yanını kəsənlər belə, indi elə bilirsən daha yoxsan. Dünən səndən qorxub əsənlər belə, indi elə bilir, sən daha yoxsan. Amma nə yaxşı ki, sən hələ varsan. Sən hələ dirisən bu yer üzündə. Ümidin hər yerdən üzüləndə də bir ümid yerisən bu yer üzündə. Dünyadan sən necə bezəsən, axı? Hələ yazılmayan varaqların var. Bir qoca ağaca bənzərsən, axı? Hələ bar gətirən budaqların var. Görmüsən, güvənib yarpaqlarına, kölgəndə uzanıb yatanları da, sonra da oyanıb budaqlarına yerdən daş götürüb atanları da. Amma bar verməkdən bezmirsən yenə, heç kəsdən inciyib küsmürsən yenə. Adam barmağına tikan batanda çiçəkdən küsürmür. Sən də kisəsən. Ağac budağından yarpaq qopanda küləkdən kisirmi? Sən də kisəsən. Sən bir ağac kimi budaq budaqsan. Kiminə açılan yaşıl uzaqsan. Kiminin evində yanan ocaqsan. Fərqi yox, lap əli baltalı olsun. Kim səndən nə qırıb aparacaqsa, qoy elə bu başdan halal olsun. Özlə məxsusluq onun şeirlərinin mayasındadır. Yazı tərzi ilə heç kəsə bənzəməyən şair, poeziyamızda yeni, əvəz olunmaz bir cığır açmışdır. Adama elə gəlir ki, bu şeirlər ilahi gücün diktəsi ilə sevən könüllərin sifarişi ilə yazılır. Günəşin dünyanı işıqlandırmasından da çətindir insanın qaranlığını aydınlatmaq. Ramiz Rövşənin şeirləri dillərdə dua kimi səslənən, könülləri günəş kimi işıqlandıran və qaranlıqları aydınladan şeirlərdir. Bilirsiniz, mənə də gəlir ki, yaş necə insanın zahirini dəyişir, öz insanın daxilini dəyişir də, yaş insan yaşayır. Yəni, mən o fikirdə deyirəm ki, şair və insan ayrıdır. Yəni, birdir də, sən bu taliyə yaşadınsa, bu şeirləri yazdın da, başqa taliyə yaşadın, başqa şeirləri yazardın. Cavanlıq şeirləri mənə gəlir, daha belə emosional olur. Mənim yəni düşüncəmdən baxsaq. Yəni, mən o fikirdə deyirəm ki, təcrübə artır, təcrübə artır məyə mənada. Amma mən o fikirdə deyirəm ki, yaşlı adam, adamın təcrübəsi, cavan adamın təcrübəsindən daha qiymətlidir. Elə deyir. Bilirsiniz, kəpənək bir gün yaşayır da, bir gün yaşayır və bu dünyadan, bir gün yaşayan kəpənəklər var.
Ve 100 yıl yaşayan da tolum qarğalar var da. 100 yıl yaşayan qarğanın dün yakında təsəvvürü var. Bir gün yaşayan kəpənəyin öz təsəvvürü var da. O da bütöv təsəvvürdür, bu da bütöv təsəvvürdür. Mənim indi bu yaşımdakı təcrübəm içində cavan adamın təcrübəsi mənə gəlir ki, çox azdır. O cavanlığım axı mənim yadımda deyil. Mənim o cavanlıqdakı keçdiyim hisslər, onda rənglər başqa idi, münasibətlər başqa idi. Kim aydındır mı? İnsan zamanlar dəyişir, amma bütün zamanlar hərəsi öz mənzərəsini yaradır, öz şəklini verir şairə. Mənə gəlir ki,